Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ali tibbi və yaxud bioloji təhsil mütləqdir. Yaş həddi 26-45 müvəzifəsində ən az 2 il iş təcrübəsi. Məqsədyönlü, məsuliyyətli, operativ və yeni ideyalara malik olan, komanda şəklində işləməyi bacaran, punktual yaradıcı, işə planlı yanaşma bacarığı və stresə dözümlü şəxslər əsas namizəddir, ofis proqramları, bilgiləri mütləqdir. Rəhbərliyin digər tapşırıqlarını həyata keçirtmək və hesabatların hazırlanması, tibbi nümayəndələrin təlimi, tibbi nümayəndələrlə ikili vizitlərin icrası, aparıcı həkimlərlə iş görüşmələrinin keçirilməsi iş günləri, 5 gün 09:00-dan 18:00-adək əmək haqqı 1700-2000 AZN,